Salamlayıram əziz xalqımızı. Mən bugünkü günü mənim bəlkə bir 20 dənə yerdən mənə rüzənlər gələ bilən ki, sakin Rəşad Əliyev təcili hazırlaş Azərbaycan prezidentinin fəxri fərmanına hazırlaş. Ağşəhərdə, sürprizdə də ev veriləcək. Bahalı maşın. Çünki mən bu işi yüksək səviyyədə aparmışam. Azərbaycan prezidentini 20 ildir dəstəkləyirəm. Buna görə mənə cənab prezidentimiz tərəfindən fəxri fərmana yüksək səviyyədə hazırlaşıram. May ayının 15-i mənim ad günümdür. May ayının təsadüf edəcək inşallah. Allahın köməyi ilə Azərbaycan nəhəng liderimizi, bütün Azərbaycanımızın ürəyi, prezidentimi öpürəm. Mənim ürəyimdir, canımdır. Nəfəs alıram cənab prezidentimlə qürur duyuram. Çünki 20 ildir cənab prezidentimi mən dəstəkləyirəm. Azərbaycanın döyünən ürəyi, damardan axan qanımız, canımızdır. Nəhənglik Azərbaycanın simvoludur. Bütün dünyada partlayışlardan prezidentimiz var. Bu münasibətlə cənab prezidentimə təşəkkür edirəm. Birbaşa Heydər Əliyev fondu tərəfindən zəng gəldi. Bax bu günlər zəng gəlib mənə Heydər Əliyev fondu tərəfindən ki, Rəşad Əliyev fəxri fərmana inşallah hazırlaşın. Yüksək səviyyədə bütün Azərbaycan xalqı özü görəcək, əziz xalqım. Bütün Azərbaycan xalqı qalxıb ayağa. Birinci video çəkmişdim, bu ikinci videoda. Bu günləri mənim sevincim həddi bu yoxdur. Bütün Azərbaycan xalqımızla bölüşürəm. 20 il yerdən zəng gəlib. Ağşəhərdə ev, sürprizdə ev, bahalı maşın hədiyyəsi olunacaq mənə. Nəhəng liderimiz prezident İlham Əliyev cənabları tərəfindən. Bugünkü günü mənim sevincimin həddi buluğu yoxdur. Fəxri fərman, Ali Baş Komandan tərəfindən fəxri fərman. Çünki Azərbaycan xalqı da deyir ki, nəyə görə mən 20 ildir cənab prezidentimi dəstəkləyirəm. Bütün sosial şəbəkələrdə 300 dənə videom boş, YouTube-da gedir, canlı videom 300 dənə. 250 dənə Facebook'da, TikTok, 1 milyon yarım TikTok səhifəm burada yenə də səhifə açılıb. 11 dənə YouTube, 11 dənə Instagram, 11 dənə TikTok, 11 dənə Facebook səhifəyə bu video yüklənəcək. Fəxri fərmana hazırlaşıram. Yüksək səviyyədə sürprizdə də ev və maşın, bahalı maşın hədiyyələrindən hazırlaşıram. Ali Baş Komandan tərəfindən sağ olsun, var olsun İlham Əliyev cənabları. Çünki mən İlham Əliyev cənablarının yolunu gedirəm, Ali Baş Komandanın yolunu gedirəm. Mən bütün Azərbaycanda partlayış yaratdı. Bütün Azərbaycan qalxıb ayağa kalkacaq Rəşad Əliyevə. Rəşad Əliyevə veriləcək. Çünki Ali Baş Komandanın kəlməsi kəlmədir. Onun tələbəsi Rəşad Əliyev. Bütün Azərbaycan qalxıb ayağa gələn Rəşad Əliyevə ev verilir. İndi sürprizdə ev verilir. Ev Ağşəhərdə və sürprizdə və bahalı maşın da hədiyyə olunacaq. İnşallah Allahın köməyi ilə mən yüksək səviyyədə hazırlaşıram. Bütün Azərbaycan xalqını bölüşürəm. Sağ olsun, var olsun. Azərbaycan prezidentimiz İlham Əliyev cənabları, Ali Baş Komandan. Mənim ürəyim, döyünən ürəyim. Nəfəs alıram prezidentimlə. Öpürəm prezidentimi. Mənim ürəyimdir, ürəyim. Baxın. Azərbaycanımızın simvoludur. Azərbaycanın döyünən ürəyidir. Bütün dünyada partlayışlardan prezidentimizdir bəli. Bunu boğulan, Rənkan Sakit Rəşad Əliyev, bütün sosial şəbəkələr hamısı partlayır bu dəqiqənin özündə. YouTube, TikTok, Facebook, hamısı səhifələr bu dəqiqə, Instagram, bütün səhifələr bu dəqiqə partlayır ki, Rəşad Əliyev hamısı məndən danışır. Bütün Azərbaycan qalxıb ayağa ki, Rəşad Əliyev kimdir axı? Rəşad Əliyev həmən bu oğlandır. Bütün Azərbaycan görsün mənə, Rəşad Əliyev bu oğlandır. Bütün Azərbaycanda özünüz hangi liderimə söykənmişəm. Mən hangi liderimdən də qürur duyuram. Qürur duyan oğlan bu oğlandır. Həmişə mübarizə aparmışıq və cənab prezidentimizin də yanında dəmir yumruq. Eşq olsun cənab prezidentimə ki, mənə mükafata görə təşəkkür edirəm cənab prezidentimə. Ali Baş Komandana. Vitse prezidentimizə təşəkkür edirəm. Heydər Əliyev fondu bu işə sırf Heydər Əliyev fondu tərəfindən yüksək səviyyədə mənə sayğı, hörmət var. Bu videonun təcili paylaşın əziz xalqım. Yüksək səviyyədə yaxın günlərdə yenə videolar yüklənəcək. 11 dənə YouTube, 11 dənə Instagram, 11 dənə TikTok, 11 dənə Facebook səhifəyə bu video yüklənir. Sevincimin həddi buluğu yoxdur əziz xalqım. Bu videonu paylaşın.